Bakıda keçirilən 15-ci Avropa Gənclər Yay Olimpiya Festivalına bugün yekun vurulur. Bununla bağlı təşkil edilən mətbuat konferansında bildirilib ki, 135 təltif etmə mərasimindən 115-i başa çatıb. Gənclər və İdman Naziri Azad Rəhimov deyib ki, Rusiya komandası liderliyi edir. Azərbaycan yığması isə 48 iştirakçı ölkə arasında 23 medalla ikinci sırada qərarlaşıb. İdman obyektlərində yarışları hər gün orta hesabla 110-120 jurnalist işıqlandırır. Yarışla paralel olaraq Olimpiya mədəniyyəti və təhsil proqramı, yeni liderlərin idman liderliyi proqramı və dopingdən istifadəyə qarşı monitoring proqramı layihələrinin həyata keçirilməsi də mühüm məqamlardandır. Oyunlarda nəzərdə tutulan bütün biletlər satılıb. Güləş, judo, gimnastika yarışlarında isə əlavə yerlər açılıb. Avropa Olimpiya Komitələrinin vitse-prezidenti Nils Nygaard vurğulayıb ki, Bakı turniri gənclərin idman yarışı tarixində özəl yer tutacaq. Festivalı yüksək səviyyədə təşkil etdiyinə görə Azərbaycan tərəfinə minnətdarlığımı bildirirəm. Düşünürəm ki, Bakı turniri gənclərin idman yarışı tarixində özəl yer tutacaq. Bakı ilə bağlı isə onu deyə bilərəm ki, Avropa oyunlarından qalan binalar çox gözəldir. Həmçinin yarışlarda könüllülərin olması yaxşı təcrübədir. Bakı bizim üçün də çox gözəl təcrübə oldu.